Gedim, çok gedim bir efsane var. Semender adlı kuş, ebedi otlar, alovlar içerisinde yanır, lakin hiç vakt ölmür. İnsan bu efsaneni yaradanda yalnız öz emellerini düşünür. İnsan ölse de emelleri daim yaşıyor. Ölüm kalın. Sual budur bu. Talihin dehşetli zerbelerine müddi bir kul kimi dözüm. Yoksa üsyan mı kaldırım silahlanarak? Ya galebe çalım ya helak olun. Ölüm. Her bir şeyi tamam unutma. Son vakitler tez tez uşağılığım düşürüyor. Ayrı ayrı ehvalatlar, sifatlar. Geçmişin şekilleri gelip durur gözümün kabağında. Ömrümün uşağılık çağı. Yergin ele bel ol. Ömrün sonunda evvel düşün yanı. Tam adi uşaklık hayatı geçmiş bir adam bu Hasan Talak. Yani uşaklıkta bir tane onu nezara almasak ki bunda tiyatra, sanata bir fanatizm vardı. Yani tiyatro ölüsüydü, kino ölüsüydü. Bunlar çok adi bir insanıydı. Biz zerger falanı diyen Hasan Turabov'un yaşadığı köşede futbol oynamıştık bir yerde. Mektepte dram derneğine gitmişim. Sonralar ise Ağardaş Kurbanov'un dram derneğine gitmişim. Ve bundan elabe her gün biz akademik dram tiyatrına veya genç tamaşaçılar tiyatrına gidiyoruz. Biz tamaşalara, filmlere bakandan sonra hemen bu Zerger falanı köşesindeki Hasan Turabov'un yaşadığı ikinci iki otaklı menzilde orada bir eyvan vardı. Eyvanda biz otururduk. Saatlerle baktığımız filmi, baktığımız tamaşanı araştırırdık. Özümüzü hansı aktöre benzetmek istiyordu. Onun sevdiği Fransız aktörü Jean Gabin idi. Bizim pulumuz olmayan da Hasan Turabo bana dedi, ged atamın yanına ondan pul aldı. Ve gelirdim ben onun atasının yanına ki salam meleki. O saat bir tane salam veren kimi, atası da çok müdürlük bir kişiydi. Bir tane salam veren kim, ha bildim tiyatra gitmek istiyorsunuz, pulunuz yoktu. Dedim lan böyle de. Çıkardı da bize pul verirdi. Atam o kadar diye fakir kişiydi ama onun diye emsalında anam o kadar böyle hikayeli arvat, hükümlü arvatı diyor. O diyor o kişide zerger falan çizdi. Ham mı korkurdu diyor ondan. Hasan Turabov'un yaşadığı
bir kvadrat kilometr sahədə Azərbaycanın ən böyük dahiləri yaşayır. Və Həsən Turabov da həməşə fəxr edirdi ki, bunlar doğulan məhəllədə, bunlar doğulan bir sahədə biz də doğulmuşuq. Bizim məhəlləmizdən çoxlu ağıllı adamlar çıxır. Akademiklər də var, layiqlər də. Bizdə də münasibət belə oldu ki, mən yaşlı, o cavan. Mən onda məktəbdə qutarmışdım nəsə. O elə oxuyurdu, mən hərdən bir ona riyaziyyətdə nəsə deyə bilirdim. Azad Mirzə Cəngizadə həmişə yığarmış bunları fizikadan, elmdən maraqlı söhbətlərini. Turabov o sənədi seçir. Ancaq o dövrdə bu əhatədə olanların içərisində Turabovun çox xoşladığı Siyavuş Aslan var. Məhlə uşağı kimi. Və Siyavuş aktyoruna getdiyi üçün bunlar deyib, gəlin biz də gedin. 5-6 sinifdə oxuyan vaxtlarda həyətdə səhnə qurardıq. O ədyaldan pərdəzat düzəldərdik. Həyətdə tamaşa çıxardardı. Nə tamaşa? Gedib tamaşalara baxardı. O qədər həvəs vardı ki, əzbərdən bilirdik. Məktəbi qutarandan sonra yenə bizim dostluğumuz davam elədi. Bir yerdə o vaxt Mirzağa Əliyev adına idi, teatrın üstünə, aktorlu fakültəsinə daxil oldu. Mənim yadımda da biz monolog hazırlamışdıq. Həsən Turabov Qaçaq Nəvinin monologunu hazırlamışdı. Öküzlərinizi də birləşdirin. Torpağınızı da. Şərikli əkin, şərikli də becərin. Ha? Atalar necə deyiblər onu? Əkəndə də, yiyəndə də ortaq qardaş. Ha? Xoşbəxtlik o oldu ki, bizim kurs rəhbərimiz də Mehdi Məmmədov oldu. Həsən Turabov onun xüsusi məhəbbəti var idi, onun sənətini qiymətləndirirdi. Mən bunu tanıyırdım, Horacio. O son dərəcə ağıllı və hazır cavab bir insan idi. İndi gör nə qədər heybəcər olur. Hanı sənin gülüşlərin, mahnıların, məzdəcələrin, hanı? Harada qaldı? Məclisdəkilərin hamısını qəhqəhə çəkməyə məcbur eləyən o şaqraq gülüşlərin hanı? Həsən Turabov həddindən artıq sevən adamıdır. Sevən adam. Yəni, əks qadınlara, qızlara xüsusi məhəbbəti vardır. Nəhayət onların içində əsas yeri onun indiki yoldaşı, çox gözəl bir xanım, çox gözəl bir ziyalı ailəsindən, özü çox həddindən adı ziyalı, nəcib bir, gözəl bir qadın o ailə qurdu oyuna və mən nəyə düşsə and içərəm ki, ona çox sadiq olub, çox mehriban olub. Sizinkilər də evdə olsunlar, yenə elçi göndərəcəyəm. Atan verməyəcək. Qaçırdaram. Bək toy. Toy da eləyərik, atamla barışarıq toy eləyərik. 3 gün, 3 gecə. Ev işlərini hamısını, benim Solmaz xanım aparırdı. Bilirdi, görürdü. Nə qədər işləyir Həsən ağa. Teatr, kino, televiziya, radio, dublyaj.
yorgun akşamlar gelirdi. Ve öyle de böyle yaradırdılar. Atmosfer kim? İstirahat eylesin. Turabov tələbə ola ola diktoruşu. Televizyonun ilk diktorlarından biri Turabov. Televiziyada bizdə 56-cı ildə açılır. 56-cı ildə də Turabov İnustu qəbul edir. İnustu komediya aktyoru kimi qutarır. Diplom işi də Nəcəf bəy Vəzirovun Hacı Qəmbərində, Hacı Qəmbər. Bu tamaşanı da göstəriblər televizyonda. Akademi Milli Dram Teatrının direktoru olub Ədil İskəndər. Allah ona rəhmət eləsin. Ədil İskəndər baxıb tamaşaya, səhər deyib, o Hacı Qəmbəri oynayan adam kimdir, onu tap gəlsin yanına. Gəldim, deyir, girdim yanına, salam Ədir Zöyüdüm, salam qıdım. Deyim, Ədir Zöyüdüm, mən Həsən Turabovum, Hacı Qəmbər deyir, belə baxdı, güldü deyir, qada çox yaxşı oynayırdı. Sən aktyorluğu qutarmısan, dedi, nə vaxt bu, deyir, qada səni götürürəm teatrı. Getdim, deyir, ərcə yazdım diktorluqdan çıxıb, gəldim, girdim Ədir İskəndər onun yanına. Əlin attı, deyir, oradan bir ağ vərək çıxdı. Beləcə vərəqi verdim, get bu vərəqə ərizə yaz gəl. Özü də səni ikinci kateqoriyaya götürəcəm. İkinci kateqoriyada gərək 5 il işləyərdin sonra. Aşağısı ilə yazır ki, bunu aktyor birdən üçün. Qoda, sən Rıza Təhmasibin kursun qutarmısan da. Dedim, yox, mən Mehdi Məmmədim. Baxdı, baxdı, karandaşı böyüdü. Dedi, qoda, ştatda yer yoxdur, sən aktyor götürəm mən. Yəni, Mehdi ilə düşmən idilər bunlar. Mehdi müəllim, Tofiq Kazımov və Ədil İskəndər. Bunları o dövrdə üçün də ağız-ağıza qoydular. Ondan sonra Turabov təkid edib, Ədil İskəndər deyir, səni götürəcəm yardım heyətinə, sonra gələsən ki, məni keçir, belə nəyəsə götürüb teatr. Və beləcə teatrda başlayıb komik rollar olur. Müəllimi gəlib, Mehdi Məmmədov. Gəlib, Turabovu yenidən, elə müəllimi Mehdi Məmmədovdur, ən aşağı kateqoriyada saxlayır. Düzdür, baş rollar oynayır, kəndçi qızında Vahid oynayır. Sonra Şadlıq Sorağında da oynadı, sonra Əliqulu Evlənirdə oynadı və s. rol tapışırdılar Vaqifdə. Gözəllik və Sevgi Adası, Aleksis Parnesin, Afrodit Adası və s. Tofiq Kazımov bir gün bunu çağırır ki, bəsdir komediya oynadı. Sən dramatik rollar oynadın. Həsən Turabovun potensial imkanlarının açılmasına ən böyük zəmini Tofiq Kazımov yaradı. Maria Tudor'da bir rol verdi, cəllat rolu, sonra Antoni Kleopatra'da Eros'u verdi. Birdən-birə, bir il çəkmədə üstündən Turabova ölülərdə Kefli İskəndəri tapışırdı. Bir gün gəlib görürəm ki, sənin qabağına ayna tutub Allah Allahla aparırlar. Tutalım sən getmək istəmədin, dayandın. Bir də görəcəksən ki, bir nəfər arxadan səni itəliyib deyir, yeri tez-tez get. Çönüb baxıb görəcəksən ki, bu sənin atan Hacəsən ağa. Tutalım sonra yenə getmək istəmədin, dayandın. Yenə bir nəfər səni arxadan itəliyib deyəcək, yeri tez-tez get. Çönüb baxıb görəcəksən ki, bu da sənin anan Kərbəla Ay Fatma xanımdır. Tutalım, sonra yenə getmək istəmədin, dayandın, əmilər, xalalar, bibilər hərə bir yandan deyəcək, git, tez-tez git, yoxsa xortdan gələr səni aparar. Allah Allah ilə səni aparıb salacaqlar bir kişinin yanına. Ondan sonra sən məni haradan tapacaqsın? Bir gün olar, sən də məni atarsan. Ölülərdə o necə aparırdı o obrazı, çox gözəl. Həm komik səpkidə, həm də ciddi səpkidə ki, birdən dönürdü bu adamın sifəti. Gəlirdi qabağa, tamaşaçılığa qarşı, tüpürürdü cəmatın üzrünə ki, tüpürürüm sizin üzrünüzə. Ümumiyyətlə, o ölülər tamaşası bir hadisəyə çevrilmişdi. Çünki Cəlil Məmmədquluzadəni ilk dəfə, yəni ki, Tofiq Kazımov bu səpkidə açmışdı, göstərmişdi. Və orada da baş rolda, məsələn, Həsən Ağa Turabov idi, Şeyh Nəsrullahın da Məlik Dadaşov. O da böyük bir daxil sənətdir. Ölülər tamaşası deyir, təzə gedir. Turabov deyir ki, bu səhnələrin birində qəfildən deyir,
Şeyh Nəsrullah danışanda mən ona göz vurdum. Göz vuranda deyil, tamaşaçılar görürlər də, alqış getdi, Məlik açdı. Tutuldu, amma deyil, vəziyyətə uyğun oldu. Məlik də böyük aktör idi, oynadı, vəziyyətdən çıxdı. Elə bufetə çay içməyə çıxmışdı, fasilədə gördüm, bufetçi telefonu götürdü, bəli, buradadır, bu saat. Telefonu yerə qoydu ki, Tovkazmov səni çağırdı. Düşdüm aşağı, deyil, birinci mərtəbədə otururdu, sağ tərəfdə loja. Girdim içəri, gördüm Məlik Dadaşovla Tovkazmovla. Tovkazmov deyir, əlin qışqırdı siqaret. Nə vaxta qədər xuluqan olasan, bəstidə, səhnədə, kefin istədiyini eləyirsən, yekə kişisən, Məlikə göz vurmuşsan, heylə mizan var orada, ayıb deyil səndən, deyil, danladı, Məlikə dedi, Məlik sən ki, mən də çıxıb getmək istəyirəm, turab qal, əntiq eləmsən, yenə göz vur. 60-cı ilin sonu, 61-ci ilin əvvəli, teatrda bir rejissorla ağızlaşanda, acıq elib teatrdan təmiz gedib. Gedib təzdən girib, Odessa filialı deyilən bizdə bir institut vardı, gəmiçilik üzrə mühəndis. Sənin əmrini yazaram, əmin ol buna. Altmış yedinci il. Söhbət gedirdi ki, Hamlet tamaşası qoyulmalı. Orada mən Turabovdan deməli o Hamlet mən Laert rolunda. Mərhum Əli Zeynalovda kral, Şəfiqə Kraliçev oldu. İlk dəfə Turabovdan biz orada tərəf müqabil olduq. Göz qabağımda da Hamletin ilk çıxışı səhnəyə. Səhnədə nəsə belə hərəkət gedirdi bu Klavdinin, Gertrudanın. Toy məclisiydi dəyəsən və birdən sağ tərəfdən çıxdı bir cavan, gənc oğlan qara kostümdə, qara trikoda. Bütün tamaşaçıların gözü deyib bu aktördəydi. O da Əsən Turabov idi, Hamlet rolunda. Qadın, ey rəzil əmin, ah ilan gülüşlü, alçaq zinakar. Bunu yazacağam, qələmim hanı? Dəftərçimə mən yazıram ki, rəzalət və gülüş sivdaş olarmış. Bəlkə heç bir yerdə bu olmasa da, yəqin ki tapılar Danimarkada. Turabun Hamlet'i oxşamırdı heç kimə. Hamlet elə belə tək, ola bilər çox istidadlı adam olsun, çox istidadlı aktör. Amma daxili boşulsa, bu Shakespeare'i özə Hamlet'i oynaya bilməz. Tofiq müəllim Kazımov bu da gördü bu gənc aktörda ki, İstidaddan başqa Həsən Ağa şəxsiyyətdir. Bəli. Thank you.
Şəhərin yay günləri tamaşası gedir. Orada da həmişə Şəfiqə Dilaranı oynayırdı. Onda yoldaşı, qiyası Həsən Turabov oynayırdı. Tamaşada həmişə improvizə edirdi. Orada səhnənin qabağı ilə getdiyi yerdə qəfildən Turabov ayaq qapısını belirlər. Ayaq qapı çıxdı, oradan düşdü yerə. Alqış getdi, mən də tamaşaya baxdım. Sonra soruşdum, bu tamaşada ayaq qabağı əvvəllər eləmirdim. Başladı gülməyə. Deyim, nəyə gülürsən? Dedi ki, anarla bir dəfə möhkəm yeyib içmişdi pulvarda. Bilirim, anar belə eləyir, ayaq qapısı çıxır, gedir, düşür ora, deyir, gəlir, geyinir. Bilir. Həmin gün deyir, anar zaldaydı, qonaqlar da vardı. Ona deyir, salam verirdi. Sənin işin gücün yoxdur. İş başıma qəhətdir, gedə düşünlə məşğul oldu. İndi Elxan qıza deyir ki, atalar işlədir. Mənə bax, sən buraya nə üçün gəlmişsən? Kino çəkməyə? Ya cəmadə şəxsi məsələləri ilə məşğul olmağa? Bu şəxsi məsələ deyil ki, bu talidir. Və beləcə, öz yaşının obrazlarını Turabov vaxtında oynadı. Artıq Turabov 42-43 yaşında aktyor üçün, Azərbaycan aktyor üçün hansı şöhrətli rol lazım isə onu oynamışdı. Özü də elə-belə yox, yadda qalıb. Kim görüb onun yenə deyirin Qamreti? Kim görüb onun Kefli İskəndəri? Kim görüb onun Aydını? O heç vaxt onu unutmaz. Heç. Heç bir vaxt işlemi gördün mü? Heç bir vaxt belə yerlərə gəldiyini də görmədim. Heç vaxt görürsən ki, bütün faciələr ikillə. Aydın. Gərək sən de içəsən. Sen bilmirsin ben kimim, bəs beləmi? Bəli, bilirsən mi bura kimlər gəlir? Rəzillər, əxlaqsızlar. Get! Həsən Turabovun adı Həsəndir. Soyadı da Turabov. Amma bütün yaşlı və cavan nəsil hamı ona Həsən ağa deyir. Yəni ağalıq qürurun, ağalıq ədəb ərkanın özü qazanmışdır. Rəhmətli Mərziyə xanım qolundan tutub deyib ki, teatra nəhayət aktyor gəlir. Ən görkəmli teatr şunasımız Cəfər Cəfər oturub deyib ki, bütün aktyorlar bir danışıqda danışır. Romantik, realist aktyor məktəbində pafosu ilə, biraz bəlağətlə, biraz ucadan yeri gəldi, gəlmədi. Yeganə Həsən Turabov səmimi danışır. Tofiq Kazımov. Ya Həsən Turabov onlar kimi danışmalıdır, ya da onlar Həsən Turabov kimi. Çox aktyoru dəyişmək çətin olar. Bəlkə Həsən Turabov da onlar kimi danışsın. Tofiq Kazımov yerinə replika verir ki, xeyr, onlar Turabov kimi danışmalıdır. Məni çoxmu sevirsən? Məni çoxmu sevirsən? Özün bilirsən ki, mənim sevirəm sözümdən xoşum gəlmir. Nə sevirəm deyirsən? Nə də məni öpürsən? Bəs nə olsun? Oh, bunu sən almışsan? Mənim o qədər pulum hardandı. Ev yerçi qızına ceyiz alır. Çalsaq acıqlar tutmaz. Yox, evdə yoxdurlar, çal. Nə çalın? Özün bilirsən. Mənim gözümdə Həsən ağa Turabov İlyas Əfəndiyevin Unuda Bilmirəm əsərindəki Kamran obrazında qalıb. Çox məhrəm, çox isti bir energiyanı elə bil o obrazın içinə vermişdi Həsən ağa, bu obrazla qalıb. Azərbaycanda lirik psixoloji üslubda aktyor məktəbinin banisi Həsən Turabov. İlyas Əfəndiyev dramaturgiyada bu üslubu gətiribsə, Tofiq Kazımov rejissurada bu üslubu gətiribsə, Turabovun aktyor kimi bu üslubu formalaşdırmasının estetik prinsipləri öyrəniləcək. Səndən keçirdiyimiz o gənclik illəri ən xırda təfərrüatına qədər yadırlar. Nərdən özümüz yadaşıma təəccüb. O autor və
karşılıklı münasebet yaratırdı. O istedirdi auditoryanı, auditoryanı onu istedirdi. Efekti çoğalırdı. Gel yavrum, gel! Budur son gelergah. Gel gülüm. Mesum bir kadın namusu. Ellim bana, tabelse. Hasan Ağa Turabov, yani sahneye çıkanda bu sahne o dakika dolurdu. Yani ki bu da o demeydi ki bir şahsiyet kimi o sahneden yani zala translasiya edebilirdi. Naş vıyıkat. Увы, сказать и выслушать недолго. Божественной не стало я касты. Он не дир, не истир, ахи. Бесен дир, ки атым йоқты, мене ат верин. Oynan, taraf mukabil oldun, istediğin ayı olacaksın. Biz taraf mukabil aktörü oynadır. Eğer benim taraf mukabilim yoksa ben neyim, özümüzümle danışmayacağım. Hiç bilmiyorum size, nece teşekkür. Borcumuzda. Aylaşın. İnsanların hoşbahtliğini görende daha büyük hevesle çalışmak, geleceği insanlara daha tez yakınlaştırmak istemişsin. Efsus ki incisenat adamlarında analitik tevekkül olmur. Yani analitik tevekkül böyle bir şeydi. Her sınavda da analitik tevekkül vardı. Ondan fizikte çıkardı, geçseydi. Riyaziyette çıkardı. Ancak o seviyede yok. Büyük seviyede aslında aktör çıktı. O yerini düz tapmıştı. Вот вы сказали, что Киберлинского нужно прогнать из театра. Да. А что, я не прав? Так что же получается? Как что получается? А вам что, понравилась игра Киберлинского? Киберлинский, это ведь я. Хамуя, бутын актёрлара, менің бөйі хөрмәтім бар. Oysa çok o. Çetin senetti, ağır senetti. Ondan bilen Turabov, 20. eserin, ben de derim, en güzel, en görkemli Azerbaycan aktörü oldu. Gözün su içmire çuramandan, başka şeyem cümle Müslüman kalem sahipleri şair. Bir gün olar, sen de beni atarsan, kurtlar ile aşinalığı katarsan... Aktör adeta her hansı bir rolünden bir defa görüşür ve ister iseniz eğer rolü yakışı ifa edeyse uzun yıllar onun hatırından çıkmış. Turabov en çok aktörler için en çok pul kazanan adamıydı. En çok. Hususen dublajdan haddinden çok pul alırdı. Roger, su getir. Zahmet olmasa bir de bakar mısın? Mən oynandırdığım, çekildiğim filmler zamanlı vaxtında o səsləndirib. Mənim yerim o danışım. Yəni dublajı bizdən yaxşı bilirdi, səsləndirməni, kömək eləyirdi. Həm aktör idi, həm də xeyirxalq insan idi bir sözlə.
Mən o filmi başlayanda, ürək ürək. Onda gəldi, dedi ki, o nə istəyirsən, bu mənim rolumdur. Bu deyim, mən, bu mənimkidir, mən bunu hamısını keçirmişim, mən bunu gərək oynayım. Mən de ona inandım, üç dəyə sınav çəkilişləri keçirtmədim, heç kəmi dəvət eləmədim. Bu, Həsən ağaya yaxın idi xarakterindən, yumuşaqlığından, ona görə deyildi ki, bu mənim rolumdur. Bilirsən, Diana, sənə kömək eləmək mənə çox xoşdur. Bəlkə başqa bir şey var. Bilirəm, sənin buna ehtiyacın yoxdur. Amma mənə xoşdur. Senaryanın adı elə ürək ürəkdir. Ki ürək dözmür də, ürək ağrıyır, bu bizim qəhrəmanımız elə ürək partlayır də bu hadisələrdə. Bir baxın, nə maraqlıdır, Turabov deyəndə ki, bu mənim rolumdur, o da ürəkdən ölürdü də. İkinci illərdə, əşdadımcı illərdə onlar demək ki, belə kino yox idi bizdə, hasında Həsən ağa iştirak edəndir. La, böyük rolda olmasaydı, yaşına görə, üdünə görə epizodda çəkilərdi. Razı idi. Onun marağı var idi, həmişə cürbədür, yenilik nəsə aktarırdı. Özünün ən çox xoşu gələn iki rol var. Biri Gəray bəy idi, biri də Kəbirlinski. Missisi çox istəyirdi onlar. Думаю, какой смысл жить такому, как я? Вот это да! Сколько лет прожил на свете, а выходит все зря, выходит ничего не стою. Если завтра умру, не заметит никто. Bir vaxtlar bu aralandı bu. Az dramadan kino çəkirdi, demək, qaçaq nəbi. Bir gün gəldi, çox belə əsəbi halda oldu, dedi ki, bəs qaçaq nəbinin adını, bəs ermənilər dəyişirlər ki, bəs güya qaçaq nəbi ermənilərə divan tutub. Onu çox qanlı yaratmışdı, həmişə deyirdi ki, görürsən də, bunlar öz xislətlərindən əl çəkimləm. Hələ 1982-83-cü illərdən danışıram mən. Bunu? Dörd seriyalı, səhv eləmirəmsə, dörd seriyalı idi, filmə çağırırlar, Derya roluna. Sonra demişdi, senarini gözlərin, razılıq verir. Özlə bunu sınaq çəkilişsi çağırırlar. Senarini oxuyandan sonra getməm. Deyim, Turaqov, niyə getməm? Dedi, Beryan orada oğraş günü verirlər. Mən oğraş adam rol oynayamam. Əzazil, nə bilim, mürəkkəb xarakter oynayarım, amma bu cür rol oynayamam. Getməm. Və yaxud, xaricə çağırdılar onu, mən bilirəm, Polşaya, Nəcəbə, Çiyasala, Leylinqrada, getməyir. Uşaqlarım, Daşqın, Yalçın, Sevinç, çox ailə ilə bağlı idi. Ondan çox çətin idi, uzaq vaxtla harasada geçsin. Nə vaxt bir kələr sənə... Həcər, mən gedirəm. Hara gedirsən, Xəlil? Qarabağlara. Qarabağlara? Hə? Elə bir şey yoxdur, nigaran qalma. 70-ci illərin əvvəlində xaricə gedirik, Praqa çəkilişə. Həsənə qədə gələndə onun bir... Bir həftə 10 günlük vaxtı var idi.
Ama çekilişi 3 günden sonra kurtardı. Dedi eve gönderin. Abalarımı Dünyan Bey git biraz gez. Yok eve. Yok ben burada kalandı öyle. Lapaz kalmıştı biz onunla dalaşak sözü. Derim ama oysa bilet alınıp. Yok bilmirəm git danış beni sabaha bilet versinler ben kaydırım. Öyle öyle mecbur eledi. Kaydı. Taşkınla da eyni vaxta biz daxil olmuşduq İnus'da. O dövrdə bizim möhkəm bir dostluğumuz başladı. Taşkın çox səmimi, mərd oğlan idi. Yəni atasının oğlu idi. Yay tətillərində mənlə birlikdə gedirdi Naxçıvana. Həsən ağa müəllim gəldi bizi yola salmağa. Dəmir yol vağzalına. Daşkınla ben pencereden bakırıq, sağollaşırıq. Deyir, pencereye çıkmayın, çekilin dala. Deyirim, benim qatar hala tərpənməyibdi. Bakırıq da, yıkılarsız çekilin dala. Necə narahat olurdu, necə qışqırırdı bizim üstümüzə. Sonra qatarın naçaniki geldi ki, kupedən bayrağa çıkmayacaksınız. Ama böyle türmə kimi, yani bir sutka yolu biz elə kupedən bayrağa çıkmadan bize icazə vermediler. Polis de var idi Qatar'da. Kesin benim tavşırıbdır. Kupedən bayrağa çıkmayın, yıxıla bilirsiniz. Yani bu kadar narahat idi daşkın için. Düşmənlik nədən doğdu, kənar oldu, nədən? Akademi Milli Dram Tiyatrı'nda doğrudan da direktoru kolektif seçti, Turabov. 87. yılda. Biz haçan bunun otağından girirdik, stolun başında oturmurduk, həmişə divanında otururdu. Çünki o kreslo öyle bir xatalı bir şey, bir dörs hala bir adamın içeri. Bunda əksin oldu, müdür keçəndən sonra girirdi, kim istiyordu, qapısı da həmişə açıldı. Heç kim deyə bilməz ki, ya o fəxri titullu aktyorlar və ya titul olmayan sıralı aktyorlar və ya fəhləsi deyə bilməz ki, mən getdim, Turabov bugün məni qəbul eləmədi. Mümkün olan işdir, qəbul eləmədi. Vaxt olub. Turabov'la demiş gedə çörək yeməyə. İkimizin kifayət qədər iki və bir nəfər də kimisə götürüb qonaq eləmək imkanımız olub, pul imkanımız. Qapının ağzında teatrın fəhlələrindən iki nəfər çıxıb gəl, kəsəmən gəldi, salam verir. Deyir, nəyə qanın qara, nə bilim, belə də kasıbçılıq. Turabov həmin pulu çıxardıb, yarısını ona verib, yarısını ona. Biz də oradan maşına minib hərəmizə zəvimizə gedir. İnstituttan aldığı məvacibi öz cibinə qoymayıbdı. Bizim hamımızın belə bir arxayınçılığımız var idi. Yaxşı oxu, pis oxu. Onsuz da sən o öz aramızda adlandırdığımız Turabov təqaüdünü onsuz da biz alırdıq. Yəni hər bir tələbənin ayrıca Turabovun maaşı sanki elə bir tələbələrə bölünürdü. Nə vaxt, что-то, отец, у меня есть деньги. Да не нужно. Ну, держи. На кино, на мороженое, на семечки. Запас карман не тянет. Бадам не захтан на душу мне. Ve hayatta da köreliydi. Ama ki aynı zamanda da onda çok garip kütüpler birleşirdi. Çok merdiydi. Yani ki öz fikrini diyen idi.
Çıxırdıq o nəhərdən bir bulvara zəng edir ki, çıxa bilir çayzat şeydə. Çıxıb gecədir. İndi mənə çox tanıyırlar da, zarafat edirlər filan olan bir an. Onun qəlbinə deyirdi, ya bu çay içində gördüm bir təhərdir. Dedim, Həsən ağa, nə olur belə? Dedim, ağa, xalq artistisən filan, bu şiç zarafatlarına çıx. Gedmə onlarla, nə danışırlar, salam verir, salam alma, düz ki. Eləmə, dedim ki, ay Həsən ağa, sən dramatik plandasın, sən o qədər qorxurlar zarafat etməyə, mən komikam deyirlər də. Dedim, mənim namda yox, dedim, başlıqda sən yanında eləmə. Deməli belə, sən panorama edirsən ansamblin qızlarının üstünə. Onların içində mənim de başlıqda oldu, genç patlıyor. Ansamblin qızları gəlirlər. Qızlar hələ gəlmir. Haşı, bilir, əmək sən gəlgin olanlar. Mən niyə? Tez ol, kes görüm. Hə, oynuyor, getir soyuna. Nə oynuyor? Nə, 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 Panorama elə, ansamblın qızları getdi. Evdə də uşaqlar dil atamız işə gedib. Bunlar burada dayanacaq. Buradakı nə çəkirik, siz mani olursunuz, çıxın qadırdan. Bu adam bir dəfə də olsun gəncliyidən tutmuş ölənə kimi dəyişmədi. Dəyişmədi, bunda böyüklük, rəhbərlik. Nə bilim, haradasa yırtıcı olmaq, elə şeylər olmadı. Qabul eləyə bilmirdi, başa düşmürdü, bu insan necə dəyişə bilər. Ki, dünən niyə bir idi, bugünləri ayrı. Belə şeyləri başa düşmürdü, elə bu, bu bunu xəstələndirirdi. Kim Həsən Turabov, Prezident Seçim Şurasının tərəfdarı qarşı olmaqda bağlanmasın? Turabov teatr xadimləri ittifaqına gəldi, müəyyən yaş həddinə, müəyyən nə həddlərə ki, bu adamlar üzv ola bilər teatr xadimləri, ona son qoydu. Turabov üçün istedadlı səhnəyə təzəcə gələn gənc aktyor və aktrisa üzv ola bilərdi teatr xadimləri. Teatrlar festivalı müxtəlif mövzuda, müxtəlif janr prinsipdə, müxtəlif estetik ölçülərdə. Bəli, bu Turabovun adı ilə bağlıdır. Ondan çox festival keçirdi. Turabov Teatr Xadimləri İttifaqına gəldi, Qızıl Dərviş mükafatını təsis elədi. Telefon zəng vurdu. O mənə dedi ki, bəs oğlum iş başında vurulub, mən səndən xahiş edirəm, gəl bura. Mən o dəqiqə giyindim, getdim evlərinə, gördüm ki, Həsən ağa çox pis vəziyyətdədir. Və artıq başqa dostları o Siyazənə gedirlər. Yəni, hadisə Siyazəndə olmuşdur. Sən demə, o dəqiqə keçinməmişdir Daşqın. Yəni, Daşqın son sözləri də olan, əvvəlcə deyib ki, atama deməyin ki, məni vırıblar. Ya Pərvərdigar, nə üçün sənin yaratdığın gözəlliklərin ömrü bu qədər azdır? Turabov, yəni ki, ailəyə bağlı olan, çox bağlı olan insandır və... Elə bil ki, həmin gündən ölümə körp atdı. Və bir il sərasər hər gün, cümə axşamı Turabov gedirdi oğlun qəbrizi. Bir neçə dəfə pıçıltı ilə deyir ki, İlham, inan Allahım olsun, ən gözəl yer Daşqın yanıdır, bura gəlmək istəyirəm, tələsirəm. Həsən ağa faciə ilə üzləşmişdi. Bir insanın
başına gələ biləcək ən böyük faciə, o oğlunu itirmişdi. Gözəl, boylu, buxunlu, çox nəcib, ləyaqətli, şəxsiyyətli, qəhrəman bir oğlunu itirmişdi Həsən ağa. Onunla heç barışa bilmirdi. Bir dəfə dedi, çox qəribədir. Sonra öyrənmişəm deyir. Oğlumu saat neçədə vurublarsa, o xəbər nə var ki? Həmin gecə son vaxtlar, həmin gecə, həmin anda ayrılır. Çox qəribədir, ayılıram o ümidlə ki, indi daşqının ölümü yalandır xəbərini eşitmək üçün. Amma yenə də baxıram ki, hər şey həqiqət. Tam qətiyyətlə deyə bilərəm ki, oğlunun ölümü Turabovun ömrünü qısaltdı. Və Turabov yaradıcılığına balta çaldı. Turabov səhnəyə çıxmadı. Elə bil, heç nə sevindirmirdi, yalnız bir... Nəvəsi var idi, onunla yaşayırdı. Onun da adı Daşqın idi. O çox belə vücud oğlu, uşaqdı, elə indi də, o vaxtı da. Turabı bir sakit, samballı. Görəndə ki, uşaq necə onun yanında, ora-bura qaçır. Bu da onu tuta bilmir, saxlaya bilmir. Mən elə bilərdim ki, elə bilirdim ki, biraz əsəbləşər zaten bu, yox. Bu nə var, onun üçün... Gülürdü, sevinirdi. Sənə gülməli gəlməsin bu şikayətim. Son zamanlar ürəyim yaman başlayıb ağrımağa. Bilirəm ciddi bir şey yoxdur, ancaq boğuluram, nəfəsim çatmır. Xüsusən gecələr, sən mənə inanırsan. Turabov heç vaxt ürəyindən şikayətləmir. Oğlunun ölümündən sonra ürəyindən başladı şikayətlə. Sifətin sıxırdı, içinə salırdı. O gərginliyi. Ondan sonra Turabov çox ağır xəstələndi. Və o xəstəliyi, o nəticəyə gəlir çatdı ki, ürək fəaliyyətini tam itirirdi və məcburi əməliyyat olmalı idi, təcili. Götürdüm, zəni edirəm ki, səndən söhbətlər gedir ki, göy İrana gedirsən, falan, dedi, bəli gedirəm. Dedim ki, xeyr ola, əməliyyata gedirəm. Nə var səhər? Səhər-səhər o gedəndə mən də gedirəm. Hara gedirsən, dedim İrana. Deyir, sən qayıtmacaqsın Bakıya. Dedim, mən sənə görə gəlmişəm, səni mən qaytaracaq geri. Turabovun gecə gündüz mən yanında qalırdım. Sonra bu elə isnişdi ki, dedi ki, bir addım da heç ara olmaz. 5-6 gündən sonra dedilər ki, siz qol çəkməlisiniz. Turabım məni məcbur edir, özü də elə qışqırır üstümə ki, qol çək, qol çək. Mən də dedim ki, yox, qardaş, sən böyük bir sənətkarsan, böyük bir insansan. Allah eləməm ki, başıma bir iş gəldi. Mən qaydandan sonra mənim başıma oyun açarlar dedim orada, xalq mənim başıma oyun açar. O özü ölüm kağızına qol çəkdi orada ki, mən çəkirəm, heç bir şeydən ötürünə rahat olmasınlar, özü də qol çəkdi, qardaşına da qol çəkdi. Prosa 7-8 saat çəkdi, bilsin, çox uzun çəkdi. İkinci gün ayaq üstə durdu, üçüncü günü 5 metrə getməli idi. Gedəndə mən bunun kürəyinə vurmalıyam da belə. Mənə deyirdi ki, nə məndən hayfın yadın var çıx ki, da belə elə. Sən düz vurmursan, sən qəstən vurursan. Mənə deyirdim ki, mənə doktor necə deyib elə də vururam. O vaxtlar eşitmişdilər İranda ki, belə bir insanın əməliyyatı var. Ona yemək pişirib gətirdilər Rəş şəhərindən. Onu Ərdəbildən, bunlar deməzdilər Turabovun yanına gəlir, bunlar deyirlər ki, Gəray bəyi görmək istəyirdik. Dedim, mən getməsəm bugünləri Bakıya, mən ömrümü tapışıracam elə burada. Mən qabaqçadan gəlmişəm, həkimə yalvarıram ki, bu bizə gün vermir, bu getməlidir. Qaldı ki, onun sağlamlığı barədə dedilər ki, bunun ürək operasiyası, bunun əməliyyatı çox yaxşı keçib. Amma müalicə eləyən həkimi, dedi ki, rejimlərdə olsun. Mən ona da yolda dedim ki, gələn kimi işdən yerdən çıxmaq lazımdır. Samolyot enlənəndə aşağı, gördü də oradan da Bakıdır, Bakının limanıdır. Qucaqladı, öpmədi mənə, məni möhkəm bu alnına sıxdı. Ümumiyyətlə bildim ki, bu böyük bir mənadır. Dostlar da hamı çalışırdı ki,
Yani o özünü korusun. Çünkü Azerbaycan tiyatro sənətində o Madikan idi. Turabov tiyatrdaydı. O Turabov tiyatrıydı. Ve Həsən Ağa'nın bu tiyatrdan getmesi bir saniye içinde haber tutup değil. Həsən Ağa ərzə yazıp çıkıyor. Akşamlar hava pis olmasaydı çıkıp gezirdik. Bir saat, saat yarım. Bu saat yarımın içerisinde bir söz ya iki söz deyirdik. Nece bunu başa salam? Sözsüz bir söhbət edirdik. Turabov'un gözleri danışırdı. Turabov gelirdim salam, bakırdı yüzüme. Birden deyirəm ki, çok sağ olun, yaxşıyam. Başa düşürdüm ki, hiç soruşma deyin necə sən. Bizim kursa kadar dəfələrlə İnusta dəvət edirdiler ve haradasa dilə tutup getirmişdiler. Ki ilk dəfə olarak Turabov bizə dərs dedi. Böyük həvəslə dərs deyirdi. Gözəl müəllim idi, gözəl pedagog idi, gözəl insan idi. O bizə sənətin sirləri ilə bərabər haradasa özünün həyatda olan mövqeyini, əyilməməzliyini, kişiliyini bunları da anladırdı ve biz elə bununla da fəxr edə bilərik ki, elə bir kişi adamın tələbəsi olmuş. Həyatını dəyişmək bəlkə bir səbəblərim o idi ki, bu səhnədə yaşayırdı. Bu oynamırdı. O böyük xüsusiyyətdir. O bədii rəhbərdir, direktordur. Onlar çoxsu, mənə elə gəlir, elə biz çoxsu, bəlkə də onlar onu biraz əldən saldı. Turabov ölümə doğru həmişə şərəflə gedir. Bir dəfə sarsıntısını kiməsə xoş gəlmək üçün bir üzə vermirdi ki, kimsə desin, yox da Turabov deyəsən, sarsıldı, gəl ona kömək edin. Nə qururunu sındırmırdı, ölümə doğru şah gedir. Mənə elə gəlir ki, o özü ölməyə tələsir, oğluna qovuşmağa tələsir, bu hissə vardı. Mən elə bilirəm ki, Həsən Ağa öz ölümü ilə hansısa bir özünün ən xoşbəxt bir məqamına qovuşmuş oldu. İnsan var ki, vəfat eləyəndə öz evini, öz əzizlərini tərk eləyib o dünyaya gedir. İnsan var ki, vəfat eləyəndə öz kəndini, şəhərini tərk eləyib o dünyaya gedir. İnsan var ki, ölkəsini tərk eləyib gedir. İnsan da var ki, dünyanı tərk eləyib gedir. Həsən müəllim dünyanı tərk eləyib gedən insanlardır. Və biz də o dünyanın bu gündə sakinləri kimi onun itkisini, onun o gediş ağrısını hər gün hiss edənlərdənik. Həsən Turabov, bu neçə hərifdirsə, bütün şəkildə bu hərflərin səsləndirdiyi ad və soyad mənim üçün bütün bir külçədir. Qiymətli bir külçədir. Onu tək Həsən də deyənmərəm, tək Turabov da deyənmərəm. Həsən Turabov. Bir aktyor kimi, bir teatr xadimi kimi, ümumiyyətlə, ən geniş mənada bir ziyalı kimi daim mənim xatirimdə qalacaq. Nəinki mənim üçün, Turabov, bütün tələbələr üçün mən bu sözü çəkinmədən deyərəm. Hər bir tələbə üçün o həm də bir ata idi. Amma bir şey var ki, mən həmişə deyirəm, Turabovdan söz gedəndə ki, qorumadığımız o. Bu bizim hamımızın taqsırıdır.
Turabov 20. əsrin əfsanəsidir Azərbaycan sənətinin. Çok kadim bir efsane var. Semender adlı kuş ebedi otlar, alovlar içerisinde yanır.